2023-cü ilin əvvəllərindən dünyanın bir çox ölkələrində qızılca xəstəliyinin alovlanması müşahidə olunur. Səhiyyə Nazirliyinin məlumatına görə, son aylarda digər ölkələrdən ölkəmizə gətirilən yoluxma halları regionda artmaqdadır. Ölkə ərazisində qeydə alınmış qızılca hadisələri arasında bəzən risk qrupuna aid olan uşaqlarda ağırlaşmalar, yanaşı bakterial infeksiyaların inkişafı, gecikmiş müraciətlər və ya yanlış diaqnostika hallarına rast gəlinir. Valideynlərin nəzərinə çatdırmaq istəyirik ki, uşaqların sağlamlığının qorunması və yoluxma hallarının qarşısının alınması məqsədilə Ölkədə qüvvədə olan profilaktik peyvəndlər təqviminə əsasən 1 və 6 yaşlarında olan bütün uşaqlar 2 dəfə qızılca, epidemik paratif və məxmərək infeksiyalarına qarşı vaksinasiya olunmalıdırlar. Bu barədə Səhiyyə Nazirliyinin çağırışında bildirilir. Peyvəndin birinci dozasını vaxtında almayan uşaqlar tez bir zamanda vaksinasiya olunmalı, 6 yaşına çatdıqda isə peyvəndin ikinci dozasını almalıdırlar. Hər hansı səbəbdən peyvəndin ikinci dozasını vaxtında almayan 10 yaşa qədər uşaqlar tez bir zamanda peyvəndin ikinci dozasını almalıdırlar. Peyvəndin hər iki dozasını vaxtında almayan 10 yaşa qədər uşaqlar isə minimum 4 həftə intervalla peyvəndin birinci və ikinci dozasını almalıdırlar deyə Səhiyyə Nazirliyinin aşılamasında bildirilir.